dostlar, növbəti videoda qarşınızdayıq. Bugün biraz fərqli bir video olmadı sizinlə qarşınızdayıq. Sonra Azərbaycan təhsili, mən Turqan Əliyev, sizi salamlayıram. Bugün hər kəs hər şeydən öncə bütün Qalatasarayları təbrik edirəm. Türkiyə 23-24 sezonunun qalibi oldular. Özlərinin 24-cü çempionluğunu qeyd elədilər və gələn sezon Çempionlar Liqasında play-off mərhələsindən Avropa macerasına başlayacaq. Ona görə də onlara uğurlar arzulayıram. Bugünkü videomuz biraz fərqlidir, çünki biz bir komanda uğrunda, bir komanda haqqında, onların keçdiyi sezon haqqında danışacaq, çox qısa bir videomuz olacaq. Bu videoda biz Qalatasarayın top 5-liyi və hətta 6-lığı deyəlim ki, yəni sonralarda ən çox istifadə edilən oyuncular arasında hansısı vardı, onlardan danışacaq. Biz başlayalım öz top 5-liyimizi, mən top 5 deyim. Qapıda Muslera, müdafiədə Kanahan, Lucas Torreira mərkəzdə, hücumda Mario Icardi və ekstra olaraq da Mertens'i seçərdim və yaxud da Mertens'də olmadığı üçün oradakı xala görə Barşalper Yılmaz seçərdim. Başqa qapısında Muslera, Fernando Muslera 37 yaşı olsa da, amma hər bir şeyi deyir, çünki Fernando Muslera bu sezon Qalatasarayla 100% oyun oynadı və elindən qutarsa da, milli komanda ilə bütün karirasını bilirsə də, lakin Qalatasarayla birli müqabilə də yerində imzaladı. Fernando Muslera sezonun ortalaması 55-dir, sarı kartın qiyməti isə 12 dollardır hal-hazırda. Müdafiədə isə Kaan Ayhan, yəni Okan Buruk'un ağız olmaz oyuncusu olur, yəni onun da statistikası hal-hazırda 100% göstərir. Qaan Ayhan hal-hazırda, yəni kart dəyəri 4 dollar olsa da sezon boyu mükəmməl bir oyun göstərib ki, son oyunlarında Fənərbaxça və Konyaspor qarşısında 63 və 61 xal toplayıb. Torreira, yəni Qalatasarayların ən çox sevdiyi, Melo'dan sonra ən çox sevdiyi oyuncu tipində bir oyuncudur. Davakür və son damla tərinə qədər mübarizə aparandı və mükəmməl bir statistikası var. Son oyunlarında, son 5 oyunu belə deyim də, ortalama skoru 56-dır. Torreira Okan Buruk'un əvəz olunmaz oyuncusudur və son Konyaspor oyununda 70 xal toplayıb. Qalatasarayın əvəz olunması Türkiyə Süper Ligasının gol kralı Mauro Emanuel Icardi. Mauro Icardi mükəmməl bir sezon keçdi. Yəni, keçən il Qalatasaraya gəldi, bir çempionluq yaşadı, bir Türkiyə Süper Kubokunu götürdü. Mauro Icardi hal-hazırda sarı kartın dəyəri 22 dollardır. Sonuncu oyunda, yəni 2 gol vurur və sonuncu oyundakı statistikası 85-dir, ortalama statistikası 66-dır. Mario Icardi yenə Qalatasarayda qalır. Mario Icardi bir hücumçu kimi almanız məsləhətdir. Ekstra oyuncu olaraq isə hücumda, hücum arxasında oynayan Mertens'dir, Belçikalı 36 yaşlı forvet və yaxud da ki, Barşalper Yılmaz. Mertens'e gələ Mertens'in ortalaması 75-dir. Son 5 oyunun üçündə %100'lük bir qatqı edib. Burada həm gol və asistlərə var və dünənki oyunda isə 82 toplayır. Və Barış Alper Yılmaz Türkiyənin yeni ulduzuna çevrilə biləcək bir oyuncudur. Barış Alper Yılmaz Türkiyə milli komandasında üzvüdür və Avropa çempionatında şəkildə iştirak edəcək. 23 yaşlı hücumçu, yəni joker bir oyuncudur. Meydançanın istənilən bir yerində oynaya bilir. Dünənki oyunda 40 xal toplasa da, amma bundan öncəki oyunlarda komandanın yükünü, komanda yoldaşlarından bir yerdə öz kürəni alaraq komandasını qələbələrə apara bilmişdir. Hal-hazırda Barış Alper Yılmazın qiyməti, yəni sarı kartı 15 dollardır. Qalatasaray bu sezonda mükəmməl bir performans göstərdi. Avropada və Türkiyə liqasında. Siz də sonrakı qoşularaq öz komandanızı formalaşdıra bilərsiniz. Qalatasaraylı olmaq üçün bilərsiniz. Sonrakı qoşulmaq üçün video lansmanı hissəsində qeydiyyat linki var. Qeydiyyatdan keçərək bizim komandaya qoşula bilərsiniz. Sosial mediada bizi izləmək mümkün. Hər hansı bir sualımız yarar varsa bu platformada bizə həmin sosial mediada vasitələri ilə bildirə bilərsiniz. Sonra Azərbaycan